Azərbaycan bayrağı qafanda dalğalanır deyib davam edirik növbəti xəbərlə. Bunu erməni aktyor Tigran Nalçacıyan Facebook səhifəsində yazıb. O, qafandan bir video paylaşıb və Azərbaycanın bayrağının qafanın bir neçə inzibati rayonunda dalğalandığını bildirib. Mən indi bir hadisənin şahidi oldum. Hakim partiyadan olan adını bilmədiyim bir deputat yüksək səslə Edgar Qazaryana deyirdi ki, güya o yalan danışır, qafanda Azərbaycan bayrağı yoxdur. Şəxsən mən Qafan şəhərinin kənarında öz gözlərimlə görmüşəm. Qafan bir neçə inzibati rayonunda Azərbaycan bayrağının necə dalğalandığını lentə almışam. Yalan danışan insanlarla nə danışasan deyə Nalçacıyan qeyd edib, baxırıq.